Salam, hər vaxtınız xeyir dəyərli izləyicilərimiz. Yeni reallığı izləyirsiniz. Son zamanlar əlilliyin təyinatı, bəzi hallarda əlillikdən imtina ilə bağlı tez-tez sual doğuran xəbərlər eşidirik. Mövzunun aktuallığını nəzərə alaraq, bugün bu istiqamətdə sizi narahat edən məsələlərə aydınlıq gətirməyə çalışacağıq. Əlillik təyinatı hansı şərtlərlə verilir? Hansı hallarda vətəndaşa imtina cavabı verilir? Bax, bu istiqamətdə suallarımızın Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Əlillik Siyasəti Şöbəsinin müdür müavini Ülvi Hüseynova ünvanlayacağıq. Ülvi müəllim, hər vaxtınız xeyir, xoş gəlmisiniz. Ülvi müəllim, əvvəlcə tamaşaçılarımıza aydın olsun deyə istəyərdim prosesin lap əvvəlindən başlayaq. Əlillik təyinatı necə və hansı şərtlərlə verilir vətəndaşlara? Təşəkkür edirəm dəvətiniz üçün. Qeyd edim ki, əlillik təyinatının aparılması 2015-ci ildən başlayaraq artıq elektron əsaslarla aparılır. Belə ki, dövlət tibb müəssisələrinin rəsmiləşdirdiyi forması 8 adlanan sənəd, elektron sənəd, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin nəzarətində olan 50 ad sistemini ötürülür. Və 50 ad sistemini ötürülərkən şəxsə dair məlumatlar anonimləşdirilir, yəni adsız qayda sistemə daxil olur. Və deməli, seçmə üsullar müxtəlif çeklərə bölüşdürülür. Həmin çek dediyimiz, yəni tibbi sosial ekspert komissiyalarına bölüşdürülür. Həmin tibbi sosial ekspert komissiyaları şəxsə dair dediyim kimi anonim fərdi məlumatları gizlədilmiş yalnız xəstəliklə bağlı məlumatları bildirilən sənədi yoxlayaraq qiymətləndirməni aparırlar. Deməli, forma 88 dediyimiz kimi dövlət tibb müəssisəsi tərəfindən rəsmiləşdirilir. Dövlət tibb müəssisələri forma 88-i rəsmiləşdirmək üçün bir sıra protokol qaydalarına deyək, riayət eləməlidir. Belə ki, xəsarət, yaralanma, xəstəlik alan şəxs ilk öncə qeydiyyatda olur, tibb müəssisəsinə müraciət edir və onu müşahidə həkimi qeydiyyata alır və deməli, xəstəliyi, travma, zədə ilə bağlı, ümumilikdə xəsarət deyək, xəsarətlə bağlı adiyyatlı müayinə və müalicələrə istiqamətləndirir və qeyd edeyim ki, 12 saylı qərarda bu barədə məlumat verilir. Yəni, şəxs 12 ay ərzində fasilələrlə və yaxud da 6 ay ərzində, son 6 ay ərzində fasiləsiz müalicədə olduqdan sonra ona göndəriş rəsmiləşdirmək üçün tibb müəssisəsinə hüquq yaranır. Bir sıra xəstəliklər var ki, artıq burada geri dönməz hesab olunduğuna görə ona 6 aylıq və yaxud da 12 aylıq dövr gözlənilmədən dərhal göndəriş rəsmiləşdirilməlidir. Belə ki, burada izləyicilərimiz üçün informativ olsun deyə bildirim ki, bura əsasən əqli pozuntulardır, psixi və əqli pozuntulardır, 4-cü mərhələ onkoloji xəstəliklərdir, 5-ci mərhələ böyrək xəstəlikləridir, anatomik çatışmazlıqlardır, hansı ki, deyək ki, qolun, əyağın, gözün olmaması, hansı ki, bunun müalicə edilməyin əhəmiyyəti yoxdur. Bu xəstəliklərə dərhal göndəriş rəsmiləşdirilir. Digər xəstəliklərdə isə dediyim müalicə müddəti gözlənilməklə sonuçda bütün deməli stasionar və ambulator müalicəyə dair epikrizlər, müayinə və analiz nəticələri, nə bilim rentgen müayinəsinin nəticələri və digər zəruri məlumatlar toplanaraq forma 88-də qeyd olunur. Bəs əlillik kimlərə, daha çox belə deyək də, hansı xəstəliklərə əsasən verilir? Əlilliyin təyini ilə bağlı dediyimiz kimi bizim istinad elədiyimiz Sənət Nazirlər Kabinetinin 2015-ci il 30 dekabr tarixində qəbul elədiyi 413 saylı qərarda əlilliyin və sağlam imkanlarının məhdudluğunun müəyyən olmasına dair əsasnamə var. Həmin meyarlarda bütün xəstəliklərə, əlilliyə səbəb olan, əlilliyə əsas verən bütün xəstəliklər sadalanmışdır. Ümumən, Baş Nazir Əli Əsədovun qərarına əsasən əlilliyin qiymətləndirilməsi ilə bağlı göndərişlərin verilməsi yeni meyarlarla müəyyənləşir. İstəyərdim bu məqamın üzərində dayanaq. Əvvəl necə idi və indi verilən qərardan sonra dəyişən nə oldu? Deməli, çox doğru qeyd elədiniz. Bildiyiniz kimi, ölkə başçısı Cənab İlham Əliyev tərəfindən 2018-ci il tarixində deməli, müvafiq fərman imzalamışdı, 213 nömrəli fərmanda. Həmin fərmanda Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin qarşısında bir sıra tapşırıqlar qoyulur. Həmin tapşırıqlardan biri də əlilliyin qiymətləndirilməsi meyarlarının ən mütərəqqi beynəlxalq təcrübələr nəzərə almaqla hazırlanmasıdır. Deməli, məlumat üçün deyim ki, hal-hazırda qüvvədə olan sənəd 413 saylı qərar təxminən 3-4 səhifəlik sənəddir. Yəni, burada xəstəliklərə ümumi yanaşılır, yəni detala varılmır. Amma yeni meyarlarda isə artıq 120 səhifəlik sənəddir, böyük bir sənəddir. Deməli, müstəqillik tarixində dediyimiz kimi inqilabi bir islahat hesab olunan bir sənəddir. Burada hər bir xəstəlik, hər bir xəstəliyin ağırlaşması, ağırlaşmanın fərdə təsiri qiymətləndirilir və yeni meyarların köhnələrdən bir sıra belə deyək, innovativlik baxımından üstünlüyü vardır. Köhnə meyarlar, yəni hal-hazırda qüvvədədir o meyarlar, indi köhnə desək də, meyarlarda əsasən tibbi cəhətdən insanın belə deyək, fəaliyyətinin məhdudlaşması qiymətləndirilirdi və 3-50 dərəcəsi müəyyən edilirdi və sağlam imkanların məhdudluğu təyinat aparılırdı. Lakin yeni meyarlarda artıq təkcə tibbi qiymətləndirmə deyil,
onun həmin tibbi xəsarətin onun sosial bacarıqlarını nə dərəcədə məhdudlaşdırdığı nəzərə almaqla qiymətləndirmə aparılır və 3,50 dərəcəsi artıq faizlə ifadə olunacaq. Yəni, əgər orqanizmin funksiyasının pozulma faizi artıq 30-u keçdisə, 50 təyinatın əsas yaranacaqdır. Dediyimiz kimi, ICF-in, yəni, daha doğrusu, Ümumiyyə Səhiyyə Təşkilatının ICF adlanan, yəni, funksionallığın beynəlxalq təsifatı dediyimiz bir təlimatı var. O təlimatda insanın 7 əsas həyat fəaliyyəti kateqoriyası var. Məsələn, özünə qulluq bacarığı, öyrənmə bacarığı, davranış, nəzarət bacarığı, istiqamət seçmə bacarığı, əməyə olan bacarıq və s. Yəni, o xəstəlik, xəsarət, həmin sadaladığım kateqoriyalar ki var, məsələn, dediyimiz o 7 həyat, əsas həyat fəaliyyəti kateqoriyasını nə dərəcədə məhdudlaşdırır? Yəni, daha sadə desək, faizə görə bölünəcək. Bəli, həmin sosial bacarıqlarını, yəni onun sosial mühitdən nə dərəcədə təcrid edir həmin xəsarət, o qiymətləndirmə aparmaqla 50 müəyyən olunacaqdır. Dediyim kimi, artıq 31%-dən yuxarı 50 üçün əsas yaranmış olacaq. İndiki tamaşaçılarımız üçün aydın olsun deyə deyəm. İndiki təxminən 3-cü dərəcə 50-yə uyğun gələcək faiz 31-60%-dir. Yəni orqanizmin funksiyasının 31-60% diapazonunda pozulması 3-cü dərəcəyə uyğun gəlir qüvvət olan meyarlarla. Yeni meyarlarda 61-80% orqanizmin funksiyasının pozulma faizi qüvvət olan meyarlarla 2-ci dərəcəyə uyğun gəlir və 81-100% dərəcədə pozulma 1-ci dərəcəyə uyğun gəlir. Yəni bir də 100% pozulma bəzən yəni tamaşaçılarda sual yaranır ki, 100% pozulma ölüm deməkdir. Yəni burada söhbət bütün orqanizmin 100% pozulmasından getmir. Yəni xəsarət aldığı orqan fəaliyyətinin funksiyasının 100% pozulması nəzərdə tutulur. Deyək ki, məsələn mən xəsarət nəticəsində əllərimin hər ikisini itirdimsə, o demək ki, mənim əllərimlə bağlı funksiyanı aldığım 100% itirilmiş olur. Yəni bundan burada sonra düzəlməyəcək. Bəli, bəli. Nəzərdə tutulur. Bəli. Bəs dediklərinizdən belə başa düşdüm ki, bu yeni qaydalar birbaşa vətəndaşın həyatına təsir etməkdən çox, daha çox nazirliyin, belə deyək, bu işlə məşğul olan insanların fəaliyyətində müəyyən dəyişikliklər edəcək, düzdürmü? Yəni, əlilliyin təyinatı ilə bağlı. Tamamilə doğrudur. Ümumiyyətlə, bu yeni sənəd əlilliyə baxışı marjinal kökündən dəyişir. Burada nəinki dövlət qurumlarının, vətəndaşların da, tibb müəssisələrinin də, bizim özümüzün nazirliyi olaraq bizim özümüzün də fəaliyyətini əsaslı şəkildə dəyişəcəkdir. Çünki dediyim kimi burada əsaslı bir dəyişikliklər ortalığa qoyulur. Əlilliyə baxış kökündən dəyişilir. Artıq həmçinin göndərişi rəsmiləşdirən tibb müəssisəsi göndərişi rəsmiləşdirərkən əvvəl belə deyək, sadəcə xəstəliyi qeyd edildi. İndi həmin xəstəliyin onun əsas həyat fəaliyyəti kateqoriyalarını, o sadaladığım 7 kateqoriya ki var, onu hansı dərəcədə məhdudlaşdırır, onu birincidən müəyyən eləməlidir. Yəni bu bilirsiniz nədir? Bu onun üçündür ki, daha ədalətli yanaşmanı ortalığa qoyasan. Bu onun üçündür ki, vətəndaşların haqlı narazılığının qarşısını alasan. Əvvəl məsəl üçün sizin özünüz də kütləvi informasiya vasitələri olaraq ümid edirəm ki, rastlaşmısınız. Bəzən vətəndaşlar haqlı olaraq şikayət edirlər. Şikayətin məzmunu nədən ibarətdir? Deyək ki, eyni 50 dərəcəsinə əsas verən iki fərqli xəstəyə ilə müraciət edir. Deyir, məsəl üçün, mənə də 2-ci dərəcə veriblər, amma qonşumda daha yüngüldür, ona da 2-ci dərəcə veriblər. Məsəl üçün deyirəm bunu. Yəni, baxanda həqiqətən də görürsən ki, xəstəliyin orqanizmə verdiyi fəsad biri digərindən nisbətən ağırdır. Lakin qüvvədə olan qanunvericiliyə görə biz ona fərqli dərəcə təyin edilməyik. Cəmi 350 dərəcəsi var idi. Amma indiki halda artıq onda 50-lik dərəcələri gələcəkdə artırıla bilərmi o kateqoriyalar? Yox, mən deyirəm 50 dərəcəsi ləğv olunur, yerinə faizlə qiymətləndirmə olacaq. Hə, yəni artıq bu ona sizin işinizi bəli, tamamilə. Üçüncü 50, indiki 3-cü 50-lik dərəcəsinə artıq yeni meyarlarla 35, 40, 45, 50, 55 və 60% dərəcələrə uyğun gələcək. Yəni təxminən 6 müxtəlif faiz dərəcəsində qiymətləndirmə aparılacaqdır ki, bu da daha ədalətli, daha detallı yanaşmanı ortalığa qoyur və sonradan təbii ki, 50-lik faiz, orqanizmin funksiyalarının pozulma faizləri növbəti mərhələdə onların sosial ödənişlərinə bağlanacaq. Belə ki, daha çox orqanizmin funksiyası pozulmuş şəxsə daha çox dövlət ödənişləri təyin olunacaqdır. Ümumiyyəm, yəqin mənimlə razılaşarsınız ki, bəlkə də sizin də qarşınıza çıxıb, biz son zamanlarda vətəndaşlar tərəfindən 50-likdən imtina edildi, mənim təqaüdüm, pensiyam kəsildi kimi ifadələr eşidirik. Bu həm sosial şəbəkələrdə bizim qarşımıza çıxır, həm də elə ətrafımızda. Və bu məsələ çox müzakirə olunduğuna görə elə istəyirəm ki, birbaşa sizin təmsil olunduğunuz qurumla əlaqədar olduğuna görə bu məsələnin üzərinə, bu məsələni siz aydınlaşdırasınız. 50-likdən imtina hansı şərtlərlə verilir? Yəni, nələr baş verdikdə vətəndaşa 50-likdən imtina verilir? Təşəkkür edirəm, çox aktual bir məsələyə toxundunuz. Ümumiyyətlə, ilk öncə mövzuya giriş üçün bir sıra sahə ilə bağlı terminləri tamaşaçıların diqqətinə çatdıraq ki, daha anlaşıqlı olsun. Ümumiyyətlə, 50-yə imtina verilmək başqa bir şeydir. 50-yi ləğv eləmək başqa bir şeydir. 50-yin müddətinin bitməsi və bitərək sonuçda sosial ödənişin dayandırılması təmiz başqa bir şeydir. Bildiyiniz kimi, 50-lik müddətli və müddətsiz təyin olunur.
Müddətsiz 50 o halda təyin olunur ki, anatomik qüsurlardır. Yəni deyək ki, dediyim kimi orqan çatışmır. Məsələn, əli, ayağı amputasiya olunub, gözün biri məsələn yoxdur və yaxud da geri dönməz proseslərdir dediyim ki, bu halda müddətsiz 50 təyin olunur. Qalan digər hallarda əsasən müddətli 50 təyin olunur. Deməli, biz bir şey qeyd edirik ki, 2015-ci ildə əlillik müddəti bitənlərin, yəni 2016-da əlillik müddəti bitənlərin 2015-ci ildə imzalanan qərarla dövlət tərəfindən hamının əlilliyi avtomatik qaydada 5 il müddətinə uzadılmışdı. Və bir sıra hallarda 2015-ci ildə təsəvvür edin, 1 illik əlillik təyin olunan şəxslərə dövlət sonradan 5 il müddətinə belə deyək də avtomatik qaydada uzadılma elədi. Bu hal bir sıra vətəndaşlarımızda artıq belə deyək, yəni arxayınlıq yaratmışdı ki, yəqin ki, bu belə olacaq və yaxud da bəzilərinin prosesdən xəbəri yox idi, elə bilirdi müddətsizdir və qəfil 2021-ci ildə 190 min adamın əlilliyinin müddəti eyni vaxtda bitdi. Hansı ki 2015-də müddəti bitməli, 2016-da müddəti bitməli idi. Dövlət onu avtomatik qaydada uzatdı 5 il və gəldi bu 190 min müddəti bitənlər 2021-ci ilə düşdü. Bu müddəti bitən adamlar bəzi hallarda vətəndaşlar bilməməzlikdən onu əlilliyin ləğvi kimi qiymətləndirirlər. Amma bu kökündən yanlış məsələdir. Əlilliyin ləğvi ancaq deyək ki, sənədlərin rəsmiləşdirilməsi vaxtı əsaslı belə deyək, daha doğrusu açıq şəkildə saxtakarlıq halları ispat olunarsa o halda ləğva gedə bilər. Və eyni zamanda imtina qərarlarına da toxunan. İmtina qərarları isə göndəriş rəsmiləşdirildikdən sonra Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində olan tibbi sosial ekspert komissiyalarının qərarları nəticəsində baş verir. İmtina nədən baş verir? Baxın, biz çıxışımızın əvvəlində vurğuladıq ki, tibb müəssisələri tərəfindən forma 88 adından göndəriş doldurulur. Forma 88 adlı göndərişdə deməli vətəndaşın bütün xəstəliklə bağlı məlumatları qeyd olunmalıdır. Deyək ki, stasionar müalicə müddətlərinə dair məlumatlar, ambulator müalicəyə dair məlumatlar, analiz nəticələri, rentgen müayinələri, bir sıra digər müayinələrin nəticələri, eyni zamanda sonuçda xəstənin real vaxtını əks etdirən status lokaliz adlı bölmə tam doldurulmalıdır. Çünki bizim tibbi sosial ekspert komissiyalarına dediyim kimi forma 88 ötürülən zaman şəxsi dair məlumatlar tam anonimləşir. Yəni artıq burada açsız qaydada ötürülür. Tibbi sosial ekspert komissiyasının həkimləri şəxsin müayinəsini yoxlayarkən bilmirlər kimin işini yoxlayırlar. Qiymətləndirmə yalnız o forma 88 adlanan sənəddə qeyd olunan tibbi məlumatlar əsasında aparılır. Deməli orada hansısa bir məlumat ya səhv olsa ya da ki verilməsə tamamilə doğrudur. Yəni mən fikrimi axıra çatdırmadan artıq siz məsələnin ağzını tutdunuz. Yəni biz çox hallarda görürük ki bizim tibbi sosial ekspert komissiyası üçün qiymətləndirmə zamanı zəruri olan məlumatlar dövlət tibb müəssisəsi tərəfindən bir sıra hallarda ya doldurulmur tam, ya poliklinikaların mərkəz xəstəxanaları və s. ixtisaslaşmış tibb müəssisəsi tərəfindən ya tam doldurulmur, ya ziddiyyətli doldurulur, ya da ümumiyyətlə o barədə məlumat göstərilmir. Və bu da qiymətləndirmə dediyim kimi ancaq tibbi məlumatlar üzərindən aparıldığı halda həmin məlumatlar təqdim olunmadan qiymətləndirmə aparmaq tibbi sosial ekspert komissiyasını çətin durumda salır. Və bəzi hallardan imtina və natamam doldurma səbəbi ilə imtina verilir. Burada səbəb o demək deyil ki, seklər, yəni tibbi sosial ekspert komissiyaları əlillik düşmür deyə iddia edirlər. Onlar sadəcə imtina verir ki, məlumatı dəqiqləşdirin. Zərri olan orada təbii ki, imtinada qərarın belə deyək də səbəbini də göstərirlər, nə səbəbdən imtina verirlər. Bu o deməkdir ki, vətəndaşa bildirilir ki, yəni tibbi sosial ekspert daha doğrusu tibb məsələlərinə müraciət edin, yenidən çatışmayan məlumatları doldursunlar. Çünki bizim qiymətləndirmə aparmaq üçün lazımı qədər məlumatla təmin olunmamışıq. Deməli, belə çıxır ki, hansısa bir tibbi sosial ekspert komissiyasında oturan bir insanın, bir vətəndaşa xidmət edən bir insanın hansısa bir məsuliyyətsizlik, diqqətsizlik ucubatından tibbi sosial ekspert komissiyası yox, tibb müəssisələrində. Tibb müəssisələrində daha doğrusu onun əziyyətini vətəndaş çəkir. Düzdürmü? Siz bu prosesin içində olan biri kimi bu problemlərlə bağlı həmin qurumlarla belə deyə əlaqə saxlayırsınızmı? Yəni onlara deyirsinizmi ki, bax bu problemlər bu səbəbdən baş verdiyi üçün daha bilmirəm bunun yəni hansısa bir mexanizmi tapılmalıdır ki bu problemlərdən vətəndaşlar əziyyət çəkməsin. Təbii ki bizim adətli qurumlarla mütəmadi görüşlərimiz olur, mütəmadi əlaqə saxlayırıq və son dövrlərdə onlar da bu istiqamətdə bu problemlərlə bağlı məlumatlandırılıblar və çox belə deyək adekvat addımlar görürük o tərəfdən də çox məsələyə çox isti yanaşma görürük və ümid edirik ki bilirsiniz problem biraz böyük problemdir və miqyası çox böyükdür amma vaxt tələb edir düzəlməsi üçün. Amma sevindirici hal oldu ki, qarşı tərəfdən də bu məsələyə çox isti yanaşılır və anında adekvat addımlar atılmağa çalışır. Və ümid edirəm, qısa müddət ərzində bu problemlərin də üstünə gedəcək. Yəni, bilirsiniz, hansısa tibb müəssisəsinin həkiminin bilməyərəkdən və yaxud da hansısa, belə deyək,
qəsdin bir şəkildə formanı düzgün doldurmamasına görə qurumun rəhbərliyini və ya ümumiyyətlə qurumu günahlandırmaq olmaz. Yəni, bəzən qeyri peşəkarlıq, bəzən bilməməzlikdən atılan addım sonuçta vətəndaş narazılığına səbəb olur. Amma bununla bağlı da biz tamaşaçılarımıza istəyirəm faydalı olsun deyə bildirim. İmtina qərarı gələn vətəndaşlar deməli, qeydiyyatda olduğu tip, daha doğrusu regiona xidmət göstərən tibbi sosial ekspert komissiyalarına və yaxud da ərazi dost mərkəzlərinə müraciət edə bilərlər. Xahiş edəm, adətdə bütün müalicə və müayinələrinə dair sənədləri üzərində götürsünlər, şəxsiyyətini təsdiq edən sənədi üzərində götürsünlər və müayinəyə, daha doğrusu müraciət edə bilərlər, onlara müayinəsi həyata keçirilərək lazımi köməklik göstəriləcəkdir. Əgər təbii ki, xəstəlikləri və eyni zamanda qiymətləndirmək üçün əsas hesab olunan tələblər tam ödənilmiş olduğu halda vətəndaşa lazımi köməklik göstərilir. Ümumiyyəm, istəyərdim bu məsələ ilə bağlı daha bir vətəndaşın müraciəti ilə bağlı fikirlərinizi bildirəsiz daha konkret şəkildə. Məsəl üçün, vətəndaş deyir ki, mən 10 ildir, 15 ildir pensiya alıram, amma indi elə onların dili ilə deyirəm, amma indi kəsilib. Məsələn, bildirilir ki, bizim sənədlərimiz yenidən yoxlanılacaq və bu proses uzun çəkir. İndi soruşur ki, bu sənədləri yoxlamaq yerinə, sizin dediyiniz o səbəbləri də göz önünə alaraq, bu sənədlərin yoxlanması uzun çəkdiyinə görə yenidən araşdırılır. Ona qədər vətəndaşın da səhhəti əgər daha da ağırlaşmağa doğru gedirsə, elə olmazmı ki, birbaşa onun özünün üzərində o tibbi müayinələr aparılsın, yəni sənədlərin yoxlanışına qədər də belə deyək. Əslində, səsləndiyiniz sualın iki cavabı var, hansı aspektdən baxanda. Deməli, birinci məsələdə vətəndaş deyir ki, 10 il, 15 ildə alıram, amma əlilliyin kəsilib. Kəsilib deyəndə, bayaq dediyim kimi, yəni bunu kəsməmişim, müddəti bitib əlilliyin. Və bir sıra hallarda müddəti bitən adamlara da, bilməm, indi o vətəndaşın sualına aid deyək, imtina gəlir, biz sonradan araşdırma nəticəsində məlum olur ki, vətəndaş 15 ildir, deyək ki, 10 ildir, deyək ki, pensiya alır, hansısa və yaxud da müavinət alır. Lakin 10 il müddətində, deməli, ilk, axırıncı dəfə təyinat nə vaxt gedibsə, son müalicəsi həmin dövrə hat edilir. Sonrakı 5 ildə, 6 ildə bu adamın bir dənə də olsun müalicəsi yoxdur. Bu da əsaslı olaraq... Yəni sağala bilmək ehtimalı var. Bəli, komissiyada şübhə yaradır ki, yəni, bu diaqnozla bu adamın 5 il müddətində həkimə müraciət eləmədiyin yaşaması biraz həmin xəstəliyin xarakterinə uyğun olaraq real görsənmir. Siz gecikməklə bağlı, biz ümumiyyətlə bizdə müvafiq Nazirlər Kabinetinin qərarında 50-nin qiymətləndirməsində 11 saylı qərarda orada qeyd olunur ki, 13 günün müddətində qiymətləndirmə aparılmalıdır. Və bildiyiniz obyektiv səbəbdən 2021-ci ildə Əmək Nazirliyinə 190 min müddəti bitən iş üzrə 100 mindən çox göndəriş daxil olubdur. Və bu da bizim əvvəlki ildən, deyək ki, daha doğrusu üzr istəyirəm, təkrarlarla bir yerdə daha çox saydı. Yəni, bu da bizim əvvəlki ilə statistikanı sizə nəzərinizə çatdırım. Əvvəlki ilə müqayisədə 3 dəfə çox deməkdir. Yəni, iş yükü 3 dəfədən çox olmuşdu. Və bir sıra hallarda obyektiv olaraq dediyim kimi ola bilər, cavabın gecikməsi hallarına rast gəlinirsə də belə, bizdə sistem tərəfindən Nazirlər Kabinetinin müvafiq qərarına uyğun olaraq alqoritm elə verilir ki, təyinat aparılacağı halda göndərişin rəsmiləşdirildiyindən maksimum 10 iş günü müddətinə təsadüf eləsin. Yəni, ondan o tərəfə keçməsin. Ödənişlə göndəriş rəsmiləşdirildiyi tarixdən 10 iş günü müddətində olan boşluqdan sonra ödənilməlidir. Yəni, hətta ola bilər ki, bunun, deyək ki, qiymətləndirməsi 20 gün çəkib, 25 gün çəkib, biz maksimum orada 10 iş günü ixtiyarımız var ki, belə deyək, gecikdirmək. Və ona görə də alqoritm elə verilib, hətta qiymətləndirmə gec olsa belə ödəniş əvvəlki tarixdən təmin olunur. Bəs ümumiyyəm, siz bu məsələləri araşdıranda ola bilərmi ki, tutalım, hansısa bir vətəndaşa əvvəlcə imtina verilir, sonra siz araşdırandan sonra bu adamın doğrudan da, yəni o xəstəlikləri filan bütün sənədlər deyilən qaydalara uyğun olur və yenidən onun əlilliyi bərpa olunur? Təbii ki, olur. İmtina qərarı verilən vətəndaşların çiçəklərə və dostlara müraciət eləməli olduğunu ona ümidlənərək açıq vurğuladım. Yəni, bu hallar praktikada rastlaşılır. Hətta Cənab Nazirin də müsahibələrinin birində qeyd eləmişdi. Bəzən vətəndaş qəbula gəlir, baxırsan ki, ayağı yoxdur, amma imtina verilibdir. Açıq formasını baxırsan ki, olmayan ayağından heç nə yazılmayıb. Hansısa bir yanaşı xəstəlikdən yazıb, hansısa ki, o xəstəlik özü 50 səviyyəsində olmayan bir xəstəlikdir. Yəni, vətəndaşa 50-yə əsas verilən xəstəliklər, dediyim kimi, çox vaxt ya qeyd olunmur, ya düz qeyd olunmur. Və elə bilirəm ki, bu verəcəyim informasiyada həm ictimaiyyətə, həm kütləvi informasiya vasitələrinə bu sahədə olan şəxslərə maraqlı ola bilər. Ümumiyyətlə, bilmək lazımdır ki, tibbi sosial ekspert komissiyalarının deməli, fəaliyyətinin şəffaflığının, eyni zamanda təkmilləşdirilməsinin təmin olması istiqamətində ilbəili çeşitli addımlar atılır və son dövrlərdə artıq biz çiçəklərə əlavə qiymətləndirmə alətləri təqdim eləmişik. Belə ki, digər dövlət orqanlarının elektron informasiya bazalarına real vaxt rejimində canlı keçid təmin eləmişik. Yəni, belə ki... Bu nəyə kömək edirsiniz? Nədir? Qiymətləndirən zaman deyək ki, hər hansı bir şəxsə dair göndəriş daxil olur və çiçək onu qiymətləndirir. Təbii ki, formatsız qaydadadır və açsız qaydada şəxsə dair məlumatlar digər dövlət orqanlarının bazalarından qarşılaşdırılır. Yenə də açsız qaydada olur. Məsəl üçün, baxır ki, uşağa
ağır dərəcəli deyə autizm diaqnozu qoyulubdur. Eyni zamanda orada yoxlama var ki, tutaq adam ümumi təhsil məktəbində təhsil alırmı? Yəni digər şagirdlərlə bir gedib gəlirmi, yoxsa evdə xüsusi proqram əsasında təhsil alır? Bu özü əlavə məlumat verir. Deyək ki, insanın diaqnozu şizofreniya diaqnozudur. Bunun iş yeri hardadır? Nə işləyir, nə vəzifəsi? Daha doğrusu iş yeri yox, daha doğrusu vəzifəsi, nə vəzifəsində çalışır? Eyni zamanda tutaq ki, bunun xəstəliyi ilə aldığı sürücülük vəsiqəsi uyğun gəlirmi ya yox, səfərbərliklə məlumatlar qarşılaşdırılır. Eyni zamanda Əmək Nazirliyinin nəzarətində olan digər elektron bazalarda məlumat tutuşdurulur. Amma dediyim kimi, məlumat tutuşdurulan zaman şəxsin anonimliyi qorunur. Deməli, məlumatın inteqrasiya olması sizə kömək edir. Məsələn, mən sizə bu yaxın bir neçə məsələni deyim. Şəxsən özümün qarşısına çıxam. Bizim araşdırmamızda bir dənə hal rastlaşdıq ki, adam ağır psixiki suallarından əlillik alır. Yəni, bu ağır psixiki sualı bəzi hallarda birinci dərəcə əlilliyə əsas verir. Adamın iş yeri məktəblərin birində baş psixiatr vəzifəsidir. Digər bir məsələlərdə məlumat fərdi olduğuna görə at çəkib işıqlandıra bilmir, yəni ümumi deyə bilərəm. Məsələn, bir neçə dəfə görürsən ki, insanlar yüksək yerlərdə çalışırlar, çox yüksək maaşlar, məvaciblər alır, amma saxta əsaslarından pensiya, təqaüd və s. digər dövlət ödənişləri alırlar. Hansı ki, həmin işlədiyi vəzifəyindən həmin xəstəlik daban-dabana ziddiyyət təşkil edir, praktiki mümkün deyil. Ümumiyyətlə bilmək lazımdır ki, artıq belə deyək də, kağız daşıyıcılar üzərində, informasiyanın elektron daşıyıcılar üzərində keçidinə nail olduğumuz bir dövrdə. Yəni, mən buradan çağırış edirəm də, belə bir saxtakarlıqla məşğul olan deyək, tibb müəssisələrinəmi və yaxud da həkimlərəmi və yaxud da ümumiyyətlə şəxslərə. Yəni, bilmək lazımdır ki, elektronlaşma dövrüdür, bütün məlumatlar elektronlaşdırıb. Yəni, onsuz da istənilən halda bir gün tez, bir gün gec, istənilən ziddiyyətli məqamlar elektron sistem üzərindən, əyani müayinə aparmadan belə elektron sistem üzərindən ziddiyyətli məlumatlar aşkarlanır və anında tədbirlər görülür. Və sonda istəyərdim ki, bu mövzu ilə bağlı hansısa demək istədiyiniz, əlavə eləmək istədiyiniz bir çağırış varsa vətəndaşlarımıza elə əlilliklə bağlı, buyurun deyin. Əlilliklə bağlı əslində çağırışlarımızı hər sualınızın sonunda öz mövqeyimi də bildirdim. Ümumiyyətlə dediyim kimi, işbazlara, dəllallara, yəni aldanmaq lazım deyil. Bizə də çox bəzən vətəndaşların müraciətləri olur ki, kimlərinsə özlərinin bunlara təklif eləməsi ilə bağlı və yaxud da tanışlarında, bilişlərində saxta, belə deyək, yollarla, əsassız yollarla əlilliyə can atmaqla bağlı bir sıra hallarla rastlaşırıq, amma çağırışım bundan ibarət ki, dediyim kimi, bütün məlumatlar artıq elektronlaşır. İstənilən məlumat 5 gün tez, 5 gün gec sütü açılacaq və geri ödəniş tələb olunacaqdır. Bu da vətəndaşlarımız üçün əlavə resurs itkisidir və bizim də məqsədimiz nazirlik olaraq, qurum olaraq, dövlət olaraq məqsədimiz odur ki, bu sahədə şəffaflığı gücləndirək və haqqı çatanlara, dediyim kimi, saxtakarlıqdan edilən qənaət hesabına haqqı çatan vətəndaşlarımıza daha çox sosial dəstək tədbirləri göstərə bilək. Çox sağ olun, Ülvi müəllim. Təşəkkür edirəm gəldiyinizə və fikirlərinizi bildirdiyinizə görə ümid edirəm ki, tamaşaçılarımızı maraqlandıran bütün suallara cavab tapa bildik. Belə tamaşaçılarımızın diqqətinə çatdıraq ki, biz bugün əlillik təyinatı hansı şərtlərlə verilir, hansı hallarda vətəndaşa imtina cavabı gəlir. Bax, bu barədə danışdıq. Qonağımız Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Əlillik Siyasəti Şöbəsinin müdir mavini Ülvi Hüseynov idi. Yeni reallığı bizdən eşitməyə davam edin.